Əsirlərlə yaşadıkları torpaqlardan bir günün içində didərgin salınan, əziyyət və sürgünlərə məruz qalan Axısqa türklərinin acı taleyi. Onların dilləri Azərbaycan və Türkiyə türkçəsinə çox yaxındır. Şəhidlərimiz yatan. Axısqa sözü yeni qala mənasını verir. Gürcüstanın Türkiyə ilə sərhəddində yerləşən Axısqa 2700 illik türk yurdudur. 1578-ci ildə Osmanlılarla Səfəvilər arasında baş verən Çıldır döyüşündən sonra onların yaşadığı ərazi Osmanlı imperiyasına qatılır. Osmanlı hakimiyyəti altında yaşadıqları 250 il ərzində Axısqalılar üçün camilər, mədrəsələr, kitabxanalar tikilir, mədəniyyətləri inkişaf edir. Ancaq 19-cu əsrin əvvəllərində Rusiya imperiyasının cənuba doğru genişlənməsi ilə bütün Qafqaz türkləri ilə bərabər Axısqalılar üçün də faciəvi dövr başlayır. 1828-ci ildə Axısqa paşalığı Rusiya imperiyası tərəfindən işğal edilir. Ədirnə müqaviləsi ilə Axısqanın işğalı rəsmiləşir. 1918-ci ilin 3 martında Rusiya ilə Osmanlı arasında bağlanan Brest-Litovsk müqaviləsi ilə Axısqa ərazisi Osmanlı dövlətinə qaytarılır. Cəmi 7 ay sonra Mudros müqaviləsi imzalanır və Osmanlı dövləti 1-ci Dünya müharibəsi zamanı əldə etdiyi torpaqlardan geri çəkilməyə məcbur olur. Bu əraziyə kütləvi şəkildə ermənilər köçürülür, erməni-rus birliklərinin terroru başlayır, minlərlə türk-müsəlman məhv edilir. 1921-ci ildə Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası ilə Türkiyə arasında imzalanmış Qars müqaviləsi ilə Axısqa Gürcüstan SSR-ə verilir. Axısqa ərazisində Axısqa və Axıl Kələk qəzaları yaradılır. Bolşevik idarəçiliyi zamanı da onlara qarşı repressiyalar davam edirdi. İkinci Dünya müharibəsində 42 min Axısqalının SSR ordusunda döyüşməsinə baxmayaraq, Stalin 1944-cü ildə Axısqa türkləri üçün sürgün qərarı verir. Stalin Axısqa türklərini etnik mənsubiyyətləri səbəbindən Türkiyə ilə sərhəddə SSR üçün təhdid hesab edirdi. Beləliklə, 1944-cü ilin 14 noyabrında Axısqa türklərinin Mərkəzi Asiyadakı Sovet Respublikalarına köçürülməsi başlayır. Sovet əsgərləri onları, burada müharibə olacaq, buradan gedirsiniz, müharibə bitəndə qayıdacaqsınız vədləri ilə zorla vaqonlara mindirirdilər. Əhali heyvanların daşındığı vaqonlarda sürgün olunur. Qatar Azərbaycan ərazisindən keçəndə Respublika rəhbərliyi Stalindən icazə istəyir ki, Axısqa türkləri Azərbaycanda məskunlaşsın. Amma bu təklif rədd edilir. Bir çox insan vaqonlarda soyuqdan, xəstəlikdən dünyasını dəyişir. Rus mənbələrində bu say 400-500 göstərilsə də, ölənlərin 18 min nəfər olduğu bildirilir. 17 min candan çox savuqda, trenlərdə öldülər. Ölənləri atıyırdılar, kapıları açıyırdılar, atıyırdılar. Doldurdu vagonlara. Bir ay yol getdi. Ölən kim, yitən kim, aç qalan kim, nə əziyyətlər çəkmiş Allah. Göstərməsin o günləri yenə, heç kisməyə göstərməsin. Sağ qalanlar Özbəkistan, Qazaxıstan və digər sərhəd ərazilərdə məskunlaşır. SSR dövründə əmək düşərgələrində hətta qadın, uşaq, yaşlılar istismar edilir, ən ağır işlər də işlədilirdi. Bu düşərgələrdə daha 30 min Axısqa türkünün öldüyü deyilir. Özbəkistanın Fərqanə vadisi Axısqa türklərinin ən kompakt yaşadığı ərazi olub. 1956-cı ildə Axısqa türklərinə qoyulan nəzarət götürülür, bir il sonra qərar qəbul edilir ki, onlar Gürcüstan istisna olmaqla
istənilən Sovet Respublikasında məskunlaşa bilərlər. Bu səbəbdən bir çox Axska türkü öz vətənlərinə daha yaxın, oxşar mədəniyyət və dilə sahib olan Azərbaycan SSR-ə köç ediblər. Axska türklərinin başına gətirilən növbəti faciə isə Fərqanə hadisələri olur. SSR Dövlət Təhlükəsizlik Komitəsi illərdir birlikdə yaşayan özbəklərlə axskallar arasında süni qarşıdurma yaradır. Bağıldı, pısablan, yazıb, ali cəza verişdi. 1989-cu ilin iyununda Axska türklərinin illərdir qrup yaratdıqları evlər yandırılır, qarət edilir. Bundan sonra Axska türkləri dünyanın bir çox yerinə səpələnir. Hazırda ölkəmizdə Axska türkləri Bakı, Saatlı, Quba, Sabirabad, Xaçmaz və s. bölgələrdə məskunlaşıblar. SSR-i süqut etdiyi gündən Axska türkləri öz doğma yurdlarına qayıtmaq üçün mübarizə aparırlar. Müzik 2007-ci ildə Gürcüstan hökuməti Avropa Şurası qarşısında Axska türklərinin öz torpaqlarına geri qaytarılması ilə bağlı öhdəlik götürsə də, bu hələ ki yerinə getirilməyib. Müzik